Tamam dostlar, sizinle Fuadınaz Subanski, kanalına hoş geldiniz. Bugünkü videomda yanında Fərid Abdullah ve ne düşünürüz? Sağlamaqdır. Bugün Fərid Abdullah ile challenge eləyəcəyik. Bottle flip, yəni butulkanı atıb düz formada saxlamağa çalışacaq. Shot neçədən olsun? Shot nə bilim, tənəf işin zədə? 15-dən. 15-dən olsun. Shot 15-dən olsun dostlar. Eşi dostlar, kanala da abunə olun, like edin. Nə qədər abunəm var? 255. Dostlar, bu videodan sonra 1000 abunə eləyin də kanka. İnşallah. Yüksəlsin. Təşəkkür. Keçək video dostlar. Aşağıdan çan Instagram'a takip atın. Videomu bəyənin. Like eləyin. Bomba videolarla qarşınızda olacaq. Hadi. Nə qədər bu sənə stolun? Getmədi dostlar. Sən zeyibsən, indi bax. Çox güclüsən. Getmədi dostlar, sıra Fəriddə. Çox nəsədən idi? Məncə 10 olsun, 15 çox. 10 ama 15 nədir məsələn? 10, 10. 10. Hələn birini atsaq. Oy. Yox, gəl bu şotu 5-dən eləyir. Məncə də, çünki çətindir. Bakı birdən eləyik. Şot 5-dəndir dostlar. Ay ya. Cəzalıb da bu hə, yoxsa? Cəzalı olsun. Pul bübə cəzalı. Hə? Basan, balaca uzunda yiyəsin. Cəbədə eləyik də. Nə bilim, nə də ağlamı deyəcəm. Pul bübə ancaq, ən zorudur. Pul bübə, hə, pul bübə. Pul bübə qatıb pul bübə, hə, fişə. Çok 5'dendir dostlar. Oh. Ayyyyyy. Ferda Ferda o sol ben götürürdüm. Dostlar, abunətlərimin xeyrinə. Ayyyyyy. 100.000 abunə xeyrinə. Hələm olmamışam ona görə oldu dostlar. Uyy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 y
Yok, yok atan bir dəfə də atsın da. Dostlar, bu da ikincisi. Haydi. Yox, olmayacaq, bax indi. Aməl şişəsdir. Haydi, qoyun, o belədir. Uy, kisi. Kisi. Vandan uzaqdır da bu. Ooo. Hələ ki bunu eləməliydim. 2-1. Hələ ki dostlar 2-1-dir. İnşallah ki tut və düşməli. Sən uzatacaqsan olsun, billəm. Ohi. Gördünüz. 3-1. Təzdən at da, atırsan. Zarfəsiz olsa hilə zat qoy deyəsən buna. 3-1. Haydi. Dostlar, abunətçilərinin xeyrinə 4. Vay. Da. Təriflədik. Bir. Daha çalış bir belə də. Əslində olar. 3-1 daha çox. Ha, 3-1. Hə. Aa, məşinə düşmür. Daha çalış belə atıldı bax. Ay da. 3-1 dələk dostlar, heyfsənməyin. Yarış bizimdir. Udacaq mı, udmayacaq? 4-1. Bəlkə şota at ya. Ya 5 olsun ha. Gəl 6-dan olsun. Dostlar, 6-5. 6. Şota altdan dostlar, 4-1. Bax. Haydi. Şişəsdir. Tələsmək lazımdır. İndi mənimcə durmur dostlar. 4-2. Sən ne? 4-2. Oy. 5-2. Dostlar, acı bir bəl, tut bir bəl sən indən hazırla. Hə. Hazır bu güzel.
5-1 dənə, 5-2 dənə. Oy! Oy! Bir də mırtatan. Oy da mırtatana dayanır. Apisi o da ya. Acı bir bey yesin. Sedoy mən öldürməyəsən. Amma məzələr sağ ol. Yox, amma o nədir məzələr sən? Gəl, gəl, gəl. Yox, yox. Yox, bunu sən qaçdı, sən tutdun. Bu elə şey yox, hamısını yeməsin. Yox, ey, bunun içinə ödə tökməliyəm. Bax. Yox, yox. Gəl, gəl. Sən dinsən. Yeməlidir, yox, axırdır yeməlidir. Ya içinə yox, içinə tökməsin. Yox, yox, olmaz. Olmaz, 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 olmaz. Yox, elə şey yoxdur. Elə şey effekt heç olmur. Effekt heç olmur. Yoxlamışam. Allah qolmur. Allah qolmur. Bir də elə də elə şey yoxdur. Yox, yeyəcək. Tökmə də deyirəm sizə. Tökmə, olmaz. Ağır gözlə bir yandan deyən başdır. Davay. Davaydı. Ye. Hamısını ye, sıra sıra heç olmur. Hamısını ye. Yeməsin təzədən gəl. Hazırlanmış. Gəl. Gözünü yum, yəni bas keçsin qaqa. Bu gəldən sonra yeyirəm. Bax, su içəsən heç olmayacaq. Kompüter nardadır? Ha, yox, davay. Hamısını ye, hamısını yeməsin gətirirəm. Bir dən deyəsən. Bax, sözümü demişəm. Söz, hamısını ye. Hamısını, hamısını. Yaşa, hamısını. Sayılmır, sayılmır. Sayılmır. Alınmış taşı. Qaşıqmıyım. O, o, o. Sedoy sən neyin eldin, qaqaş öldü ya. Həqiqət nə o yapsın? Qan çıxır, her şey. Nə var? Həqiqət yapsın ha? Pisəm. Məzələrsən ha? Allah sənə dedim ki, bu boyda gətirdə, onun yemək olar. Nə var? Fərdi yaşıysan. Aha, bir dənə salat edibi gətirdə. Gördünüz ki, dostlar məni öldürdülər gördüyünüz. Fərid Abdullahdan üstü çıxdı. Yaxşıdan qaqa. Pişəm. Qıpqırmızı qızarmısan. Sedoy nə demək istəyir? Valla pişəyə bax, pişəyə bax, qapını açır. Sedoy nə demək istəyir? Tez ört qapını. Ay. Girdi pişəyir dostlar gördüyünüz. Sedoy nə demək istəyir? Sedoy etsin. Kızı azığınız qazan. Pişkırtmağın azığınız. Valla yeri getirdim. Gözəl. Videomuz bundan ibarət idi dostlar. Məncə gözəl bir video oldu. Aşağıdan sən Instagram'a takip atın. Kanalıma abunə olmayı unutmayın. Bomba videolarla qarşınızda olacaq. Sağ olun.